Yaxın aylarda bizi parlament seçkiləri də gözləyir. Konstitusiyaya görə noyabr ayının birinci həftəsində deməli parlament seçkiləri keçirilməlidir. Amma noyabr ayında COP29 var. Ondan əvvəl Azərbaycan hakimiyyəti üçün olduqca müqəddəs tədbir olan Formula 1 keçiriləcək. Ona görə böyük bir ehtimalla hökumətin yandaş mediası da bu barədə danışır, açıq danışır. Yəqin ki, payıza qoymayacaqlar qalsın bu parlament seçkilərini. Xüsusilə də COP29 ərəfəsində ayın təsəvvür edin, axırları COP29 olacaq. Dünyadan bura 70-80 min adam gələcək və noyabr ayının ilk həftəsində də burada seçki keçirilsin. Seçki gündəmdə olsun, onu Azərbaycan hakimiyyəti yəqin ki, imkan verməyəcək. Məntiqlə, Azərbaycan hakimiyyətinin məntiqi ilə yəqin ki, bu yay keçirəcəklər seçkiləri. Niyə görə yay deyirəm? İlham Əliyev demir, nəyi nə vaxt necə eləmək o bilir. Gördünüz prezident seçkiləri nə vaxta təyin elədi? Deməli, repressiya öz yerində, hüquqların məhdudlaşdırılması öz yerində, həm də fevral ayında, iqlimin ən uyğun olmayan bir zamanında. İndi də yenə də bütün o məhdudiyyətlər qalmaq şərtilə, üstəlik də yay aylarında siyasi fəallığın minimuma endiyi vaxtda salacaqlar seçkiləri. Mənim buna şübhəm yoxdur. Konkret ayını, gününü bilmirəm. Amma bu yay yəqin ki, seçkilər olacaq. Bəs necə seçkilər olacaq və biz necə eləməliyik bununla əlaqədar olaraq? İndi prezident seçkilərindən biraz situasiya dəyişir. Nə mənada dəyişir? Deməli, Azərbaycan hakimiyyəti gözləmədiyi dərəcədə baskılara məruz qalır. Gözləmədiyi dərəcədə. Avropa Parlamenti çox sərt şəkildə Azərbaycan hakimiyyətinin üstünə gəlir. Avropa Şurası Parlament Assambleyası Azərbaycanı artıq cəzalandırıb, bir illik mandatdan məhrum eləyib və növbəti mandatın tanınıb-tanınmaması birbaşa seçkilərlə bağlıdır. Deməli, bu dəfəki parlament seçkiləri əvvəlkilər kimi keçiriləcəksə, bu dəfəki parlament seçkilərinə qədər siyasi məhbuslar azad edilməyəcəksə, orada nə qədər lobbiçi tutursan tut, Avropa Şurası Parlament Assambleyasından Azərbaycanın bu növbəti saxta nümayəndə heyətinin mandatı keçməz. Nə deyib? Azərbaycana qarşı sanksiyalar ləğv edəcəklər. Əgər indiki şərtlər altında, məsələn, prezident seçkilərinin keçdiyi şərtlər altında keçsə, parlament seçkiləri də yenidən müxalifət olmasa o parlamentdə, yenidən müxalifət boykot eləməli olsa, Azərbaycanın Avropa Şurası Parlament Assambleyasına dönməsi mümkün olmayacaq. Və təcrübə göstərir ki, Azərbaycan hakimiyyəti də ritorikada sərtlik eləsə də Qərbdən tam qırıla bilmir. Gördünüz nə dedilər? Bir il ərzində Azərbaycan Avropa Şurasına bərpa olunmasa, Parlament Assambleyasına, biz onda baxa bilərik. Onda da demirlər, ha çıxacağıq Avropa Şurasının, onda baxa bilərik. Yəni, onsuz da bir ildən sonra bu məsələyə baxılacaq. İndi Azərbaycan hakimiyyəti nə eləməlidir? Bir ildən sonra heç olmasa geri dönüş üçün əsas yaratmalı. O biri tərəfdən, son aylarda Azərbaycana qarşı, Azərbaycan hökumətinə qarşı çox böyük beynəlxalq təzyiqlər var siyasi məhbuslarla bağlı. Biz elə dünənki telefon danışığını xatırlayaq. ABŞ dövlət katibi Blinkinin İlham Əliyevlə telefon danışığını xatırlayaq. Əlbəttə ki, orada başqa mövzular da vardı. Sabah keçiriləcək, deməli, ABŞ, Avropa İttifaqı, Ermənistan sammitinin Azərbaycana qarşı olmadığı, ikitərəfli əlaqələr də vurğulanırdı. Amma Dövlət Departamentinin yaydığı rəsmi açıqlamada göstərilirdi ki, ABŞ-ın dövlət katibi Azərbaycanın dövlət başçısına açıq çağırış eləyib ki, Azərbaycan beynəlxalq öhdəliklərinə əməl etsin, insan hüquq və azadlıqlarını təmin eləsin, ədalətsiz yerə həbs olunmuş şəxsləri azadlığa buraxsın. Belə bir çağırış edib İlham Əliyevə. Mən əminəm ki, indiyə qədər də belə çağırışlar olub, amma onlar bağlı qapılar arxasında olub. Deməli, artıq beynəlxalq təşkilatların İlham Əliyevlə, Azərbaycan hakimiyyətilə danışıqlarının ritorikası fərqlənməyə başlayıb. Azərbaycan hakimiyyətinin bu səviyyəli repressiyaları artıq həzm olunmur. Deməli, Avropa Şurası Parlament Assambleyasından sərt mövqe, Avropa Parlamentindən sərt mövqe, ABŞ Konqresinin, deməli, Xarici Əlaqələr Komitəsindən sərt mövqe, senatorlardan sərt mövqe, hüquq müdafiə təşkilatlarından olduqca sərt mövqe, dünya mediasından sərt mövqe. Nəhayət, birinci dəfədir ki, ABŞ-ın dövlət katibi səviyyəsində prinsipial mövqe ortaya qoyulur. Azərbaycan hakimiyyəti yenə də o olmayan papağı qarşısına qoyub düşünməlidir ki, bu gedişlə Azərbaycan həqiqətən də təcrid oluna bilər Qərb dünyasından və Azərbaycanın rəsmi şəxslərinə qarşı sanksiyalar həqiqətən də başlaya bilər.
Artıq o sanksiyalar başqa formalarda başlayır. O Londonda dondurulan hesablar da o sanksiyaların bir hissəsidir. Rəsmən elan olunmayan bir hissəsidir. Bilinir, hamı bilir ki, o dondurulmuş, deməli, üzərinə həbs qoyulmuş obyektlər kimlərə məxsusdur. O üzdə olanların deyil o obyektlər. Onu o bir həbs qoyanlar da bilir onu. O cümlədən Aşpadakı qərar da sanksiyadır, amma daha ciddi sanksiyalar, ünvanlı sanksiyalar da gələ bilər. Ona görə də Azərbaycan hakimiyyəti də düşünməlidir ki, bu parlament seçkilərini, məsələn 7 fevral seçki şousu kimi keçirmək onun vəziyyətini daha da pisləşdirəcək. Ona qarşı beynəlxalq təcrübələri daha da artıracaq. Xüsusilə də məsələn artıq beynəlxalq artıq belə deyək presidentlər də yaranır. Biraz əvvəl biz nə danışdıq? Avropa Şurası Parlament Assambleyası Rusiyanın bu günə qədərki prezidenti Vladimir Putini diktator, Rusiyanın diktatura elan elədi. Onu tanımamaqla bağlı müraciət elədi bütün dünyaya. Artıq bu prezidentdir yoxsa yox? Sabahları başqa ölkələrə də bu tətbiq oluna bilərmi? Oluna bilər. Başqa tək adam rejimlərinə də Rusiyaya tətbiq olunan bu sanksiyalar tətbiq oluna bilərmi? Oluna bilər. Ona görə də Azərbaycan hakimiyyəti 7 fevraldakı kimi alternativsiz, rəqabətsiz, heç bir real seçki elementi olmayan bir seçki şousu keçirməkdən qaçmalıdır. Bizim üçün, biz nə etməliyik bu vəziyyətdə? Bizim üçün, belə deyək, müəyyən mənada situasiya aydın, əziz həmvətənlər. Biz seçkidən yanayıq. Baxın, düz bir il bundan qabaq. Demək, ötən ilin, iyun ayının 24-də keçirdiyimiz qurultayda mən İlham Əliyevə müraciət elədim ki, heç olmasa Türkiyədəki seçkilərin yarısı qədər imkan yaradın Azərbaycandakı seçkilərə. Biz iştirak eləyək o seçkilərdə. Biz sizi seçki yarışına çağırırıq. Amma Azərbaycanda ən elementar imkanlar da yoxdur seçki keçirmək üçün. Əksinə, aydan aya, nəyin kildən ilə, aydan aya məhbusların sayı artır. Artıq 300 nəfərə gəlib çatır. Biz uzun illər danışırdıq ki, Azərbaycanda 100 nəfərin üzərindədir siyasi məhbuslar. İndi artıq 300-ə yaxınlaşır. 200-ü biz çoxdan keçmişik. 289 nəfərdir son məlumat. 300 nəfərə yaxınlaşırıq artıq. Bu vəziyyətdə bütün fundamental azadlıqların məhdudlaşdırıldığı, medianın məhv edildiyi, sərbəst toplaşma azadlığının olmadığı, müxalifət partiyalarının hər cür resursdan məhrum edildiyi bir şəraitdə necə seçki kampaniyası aparmaq olar? Bütün seçki komissiyalarının bir əldə cəmləşdiyi, inzibati resursla seçkilərin taleyinin həll olduğu bir şəraitdə özünü aldadıb mən seçkidə iştirak edirəm deməyin nə mənası var? Ona görə də əgər indiki vəziyyət qalacaqsa, biz eyni vəziyyətdə iki fərqli qərar verə bilmərik. 7 fevraldakı vəziyyət qalacaqsa, partiyanın daxilində biz müzakirələr aparmışıq. Deməli, biz bu seçkidə iştirak edə bilməyəcəyik. Ona görə yox ki, bizim ürəyimizdən baykot keçir. Ona görə ki, biz öncədən heç bir rəqabət olmayan, heç bir yarış imkanı olmayan bir prosesdə süni şəkildə görüntü yaratmaq, onun legitimliyinə azacıq da olsa tövbə vermək fikrində deyil. Amma biz istəyirik seçki olsun, seçki adına yaraşan bir şey olsun. Biz başa düşürük ki, İlham Əliyevin hakimiyyətdə olduğu müddətdə tam rəqabət şəraitli, tam ədalətli, azad seçki olmayacaq. Biz onu bilirik. Amma axı mən dedim ki, hələ bir il bundan qabaq, Türkiyədəki o prezident və parlament seçkilərindən bir ay sonra mən müraciət eləmişdim ki, oradakı imkanların 50% olsun bizdə. Bax, indi çox aydın şəkildə izah eləmək istəyirəm. Partiyada müzakirə eləmişik. Nədən söhbət gedir? Siyasi məhbus problemi köklü şəkildə öz həllini tapmalıdır. Siyasi məhbus, 300-ə qədər siyasi məhbusla biz seçkiyə gedə bilmərik. Ölkədə sərbəst toplaşma azadlığı olmalıdır. O necə seçkidir ki, orada mitinglər olmasın? Ümumiyyətlə, necə ola bilər ki, mitinglərin 5 il ərzində qadağan edildiyi ölkədə hansı seçkidən söhbət edə bilər? Mitinglərə, başda da, regionlarda da nəhayət qadağalar götürülməlidir. Bizim imkanımız olmalıdır ki, yaxşı, bizim tələbimiz, rəsmi tələbimiz seçki komissiyalarında biz paritet tələb edirik. Amma bu seçkilərdə iştirak eləməkdən ötürü heç olmasa təmsilçilik minimum şəkildə olsun. Bizim heç olmasa hər komissiyada təmsilçiliyimiz olsun, hansısa bir formadasa. Əgər seçki komissiyalarında bizim nəzarət eləməyə təmsilçiliyimiz olsa, sərbəst toplaşma azadlığından istifadə eləyə bilsək, Bakıda və regionlarda mitinglər eləyə bilsək, siyasi məhbus probleminin köklü həlli istiqamətində samballı addımlar atılsa, biz bu seçki kampaniyasına qatılmağa hazırıq. Daxilimizdə belə bir müzakirə aparılıb. Ona görə də Azərbaycan hakimiyyətinə müraciət eləyirəm. Günün birində artıq seçki təyin olundu, bu vəziyyət də dəyişmədi.
o zaman növbəti dəfə müxalifətin iştirak etmədiyi, növbəti dəfə rəqabətsiz, növbəti dəfə qeyri-legitim seçkin keçirəcəksiniz, növbəti sanksiyaları da görəcəksiniz və əslində bütün Azərbaycan üçün və sizin üçün də pis olacaq. Biz indidən istəyirik ki, ölkədəki vəziyyət dəyişsin. İndidən deyəndə çox da tez deyil. Cəmi bir neçə aya seçki kampaniyası başlayacaq, əgər daha tez olmayacaqsa. Bir neçə ay vaxtımız var ki, bir vəziyyəti dəyişək biz. Ona görə də biz Azərbaycan Xalq Cəbhəsi Partiyasının strukturlarında artıq müzakirələrə başlamışıq ki, biz mitinglər təyin edəcəyik. Mitinglər təyin eləmək üçün bizim ciddi əsaslarımız var. Biz ilk növbədə siyasi məhbuslara, Tofiq Yaqublu başda olmaqla, Quba Dibadoğlu başda olmaqla, digər siyasi məhbuslara, 11 cəbhəçiyə görə, həbs olunmuş həmin o jurnalist xanımlara görə, toplum TV-çilərə görə, Ablas mediaslara görə, jurnalistlərə görə, ictimai xadimlərə görə, inanclı insanlara görə, həbs olunmuş 289 nəfərin hər birinə görə biz miting eləmək niyyətindəyik. Biz seçki islahatı tələb edirik. Seçki islahatının həyata keçirilməsini biz miting meydanlarında tələb eləmək niyyətindəyik. Biz sosial islahatlar tələb edirik. Əhalinin vəziyyəti günü-gündən pisləşir. Əhalini sayan yoxdur. İnflyasiyanı kompensasiya eləmək haqqında Azərbaycan hakimiyyəti heç düşünmür. Ona görə də biz əlbəttə ki, sosial islahatlar da həyata keçirilməsini tələb eləmək niyyətindəyik. Bizim başqa tələblərimiz də var. Biz rəsmən bu müzakirələri başa çatdırandan sonra mitinglə bağlı artıq həm gün təyin edəcəyik, həm tələblərimizi irəli sürəcəyik və Azərbaycan hakimiyyətini mövqe bildirməyə məcbur edəcəyik. Açıq ifadə edirəm. Bizim bu miting təşəbbüsümüz həm də Azərbaycan hakimiyyəti anlasa, vəziyyəti dəyişmək üçün bir fürsət olacaq. Əgər onlar növbəti dəfə Azərbaycanın qeyri-legitim bir parlamentindən üzləşməməsini istəyirlərsə, əgər Azərbaycan növbəti parlamentindəki aşpa nümayəndə heyətinin mandatını da tanınmamasını istəmirlərsə, o zaman deməli onlar o minimum dəyişikləri getməlidirlər. Bizim mitinglərimizə razılıq verməlidirlər. Biz bu mitingləri hansısa bir qarşıdurma formatında eləmək niyyətində deyilik. Biz istəyirik ki, bizim mitingimizə konstitusion qaydada razılıq verilsin. Əslində bizim icazə almaq kimi öhdəliyimiz yoxdur konstitusiyaya görə. Amma onlar razılıq verməlidirlər. Çünki həm də keçiriləcək tədbirlərin təhlükəsizliyini təmin eləməlidirlər. Ona görə də biz Azərbaycan hakimiyyətinə rəsmi müraciət eləyəcəyik. Onlardan keçirəcəyimiz aksiyanın təhlükəsizliyini də təmin eləməyi istəyəcəyik və Azərbaycan hakimiyyəti də 5 illik qadağadan sonra ya sərbəst toplaşma azadlığı üzərindəki qadağasını götürəcək və müxalifətin bu seçki kampaniyasında iştirak üçün müəyyən minimal imkanları yaratmış olacaq, yaxud da bütün dünyanın qarşısında növbəti dəfə təsdiq eləyəcək ki, bu qədər beynəlxalq təzyiqlərdən sonra da hətta növbəti parlamentin mandatının da aşpa tərəfindən tanınmamasını gözə alaraq zərrə qədər də dəyişmirlər, repressiya kursunda davam edirlər. Ona görə də Xalq Cəbhəsinin strukturlarında hal-hazırda müzakirə gedir. Biz seçkilərdə iştirak etmək istəyirik, israrlıyıq. Biz seçkilərə hazırlığa çoxdan başlamışıq. Namizədlərimiz də var. Müşahidəçilər də hazırlanır partiyanın strukturlarında. Seçki komissiyasına potensial üzvlər də hazırlanır partiyanın strukturlarında. Amma o minimal imkanlar olmalıdır. O minimal imkanlar olacaqsa, varıq seçki prosesində. O minimal imkanlar da olmayacaqsa, yenə də 7 fevraldakı kimi seçki şousu təşkil olunacaqsa, xalqsız, seçicisiz, müxalifətsiz, rəqabətsiz bir seçki protokolları yazılacaqsa, biz həmin oyunda olmayacaq. Buna görə də Azərbaycan hakimiyyəti növbəti dəfə düşünməlidir və Azərbaycanı bu dalandan çıxarmaqdan ötürü onların da məsuliyyəti var, addım atmalıdırlar. Nəhayət, Azərbaycan xalqının qolundakı qandalları aşmaq lazımdır. Nəhayət, Azərbaycan xalqını meydanlara buraxmaq lazımdır. Nəhayət Azərbaycan xalqına bu ikinci dərəcəli xalq kimi yanaşmaqdan imtina eləmək lazımdır. Nəyə görə başqa xalqların seçib seçilmək hüququ olmalıdır? Nəyə görə başqa xalqların etiraz eləmək hökumətlərinə, digər siyasi qüvvələrə etiraz eləmək hüquqları olmalıdır? Azad mediası olmalıdır, sərbəst toplaşma azadlığı olmalıdır. Bircə azərbaycanlıların olmamalıdır bu hüququ. Nəyə görə? Nəyə görə siz Azərbaycan xalqını belə aşağılayırsınız? Nəyə görə Azərbaycan xalqını ikinci dərəcəli sayırsınız? Nəyə görə Azərbaycan xalqını xalq yox, təbə hesab edirsiniz? Əgər bu vəziyyətin dəyişməsini azacıq da olsa, düşünürsünüzsə, indi fürsət də onun üçün. O fürsət yaranır, ölkənin qapılarını açmaq lazımdır. Nəhayət Azərbaycan bu dalandan çıxmalıdır.
nəhayət rəqabətli seçkilərin Azərbaycanda da keçirilməsi mümkün olmalıdır.